Salam dəyərli müştərilərimiz. Qəsəbə Binə Saxboz ərazisində Azərsuna gedən yolda, Köhnə Suraxanı yolunda gördüyünüz kimi bu 2 sotun içində təmirsiz evimiz var satışda. Evimiz 5 daş kürsülüdür. Əsas yoldan 300 metr aralıdır. Koridor sistemli evdir. Daxil olarkən koridordur. Sağda mətbəx hissəsi nəzərdə tutulub. Burada bir yataq otağımız, digər bir yataq otağı, atmalar atılıb. Bu da evimizin qonaq otağı kimi nəzərdə tutulub. Evin ilkin satış qiymətini qeyd edəcəm. Real alıcıya endirim olunacaq. Hal-hazırda kommunallar yoxdur. Ərazi dövlət suyu olan ərazidir. Kommunallarla bir yerdə də satışa çıxa bilər evimiz. Kommunalsız da satışa çıxa bilər. Yəni istəkdən asılı olaraq qiymət dəyişəcək. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.